gizlicə avtomobilə yaxınlaşır. Daha sonra sağa-sola göz gəzdirir, ətrafda heç kimin olmadığına əmin olduqdan sonra prosesə başlayır. Paytaxtda avtomobillərə gənim kəsilən şəxs peyd olub. Qaradağ rayonu Lökbatan qəsəbəsində avtomobillərdən səs gücləndiriciləri oğurlayan, benzin çəkib aparan şəxs peyd olub. Maraqlısı odur ki, maşınlara gənim kəsilən şəxs artıq təhlükəsizlik kameralarına belə məhəl qoymur.